Xətai rayon polis idarəsinin 37-ci polis bölməsinə məni çağırdılar. Sahə müvəkkili mənə bildirdi ki, hüquqlarınızı tələb eləməkdən vaz keçin. Əgər hüquqlarınızı tələb eləsəniz, sizə iynə vurdurub dəlxanaya sala bilərik. Cibinizə nəşə atıb həbs edə bilərik. Kanalımıza müraciət edən Hüseyin Məhərrəmov bildirir ki, uzun müddət öncə zəlzələ səbəbiylə evlərinin dağılması nəticəsində Ermənistandan qaçqın olaraq Azərbaycana gəlib və Xətai rayon icra hakimiyyətində güzəştli mənzil növbəsindədir. Bundan əlavə 1990-cı ildə torpaq və 2000-ci ildə maşın almaq üçün növbədə olmasına baxmayaraq hələ də heç bir nəticə görməyib. Hüseyin Məhərrəmov aidiyyatı qurumlara müraciət edərək ona yardım edilməsini xahiş edir. Gəliyəm, maşınlaşdırılmamış Ermənistanlı qaçqına. Xətai rayon icra hakimiyyətində 24 ildir güzəftli mənzil növbəsindəyəm. (2010-cu ilə qədər qüvvədə olmuş mənzil məcəlləsinin 39-cu maddəsinə görə mən növbədən kənar mənzillə təmin olunmalıydım. Həmin maddədə göstərilir, biri bir əmək əlilləri, iki müharibə əlilləri növbədən kənar mənzil hüququna malikdirlər. Bu qanuna əməl olunmayıb, mənim hüququm bərpa olunmayıb. 2001-ci il Ermənistanlı qaçqınların məskunlaşdırılması barədə prezident fərmanına əməl olunmuyor. Bu fərmana görə də mənim ailəm məskunlaşdırılmalı idi. Bütün hakimiyyət orqanlarına 300 dəfədən çox müraciət etmişəm. Dövlət instansiyaları, qaçqın.com, Fövqəladə Hallar Nazirliyi, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Xətai rayon icra hakimiyyəti, Bakı şəhər icra hakimiyyəti, hamısı bir-birinin üstünə salır ki, o stansiya verməlidir. O biri də onun əksinə deyir, mənim mənzil hüququm bərpa olunmur. Qaçqın.com-dan bildirirlər ki, biz prezidentə məlumat vermişik ki, bütün Ermənistanlı qaçqınlar məskunlaşdırılır. Biz indi deyə bilmərik ki, məskunlaşdırılmamış Ermənistanlı qaçqın qalıb. Bizi cəzalandırarlar. 2001-ci il Ermənistanlı qaçqınların məskunlaşdırılmasına dair prezident qərarına ümumiyyətlə əməl olunmayıb. Ermənistanlı qaçqınlara mənzil verilməyib. Onların özlərinin aldıqları mənzili ancaq qeydiyyata salınmasına dövlət köməklik göstərib. Oğlum, gəlinim, iki nəvəm və özüm ailə tərkibim 5 nəfərdən ibarətdir. Xətai rayon icra hakimiyyətində ailə tərkibi 1 nəfər kimi göstərilmişdir. Bizə 4 otaqlı təmirli, əmlakla təchiz olunmuş mənzil düşür. Azərbaycanın içindən bir rayondan digərinə köçən köçkünlərə təmirli əmlakla təchiz olunmuş mənzillər verilir. Bizim ümumiyyətlə heç nəyimiz yoxdur. Bizə ya 4 otaqlı mənzil verilməlidir, yaxud 160 bin manat dəyəri dövlət büdcəsindən ödənilməlidir. Bundan başqa 1990-cı ildə Bakı şəhər icra hakimiyyəti başçısının 1355 nömrəli razılıq məktubuna əsasən Bakı Bağlar İdarəsində Daşa Bağ Yeri Torpaq Sahəsi növbəsinə dayanmışam. Əlillərə güzəşlər ləğv olunmamışdı. Elə həmin ili növbədən kənar xüsus torpaq sahəsi verilməli idi. Bu günə kimi verməyiblər, vermək də istəmirlər. Yüksək və əsrəli dövlət məmurları hər rayonda yüzlərlə hektar torpaq sahələrini tutublar, dəniz kənarlarını tutublar,
öz başına düz 7 rayonun belediyesine müraciət etmişəm. Hamısından bildiriblər ki, boş torpa sahəsi yoxdur. Bütün hakimiyyət orqanlarına 300 dəfədən çox müraciət etmişəm. Yenə hüquqlarım bərpa olunmuyor. Bizə 15 sot daşabağ yeri torpa sahəsi verilməlidir. Yaxud 60 min manat yaxud 75 min manat bazar qiyməti ilə 75 min manat dəyəri ödənilməlidir. Bakı və Bakı ətrafında torpağın sotunun orta bazar qiyməti 5 min manatdır. Maaşın növbəsinə durmuşam. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin göstərişi ilə növbətdən keçmişəm. Sənədi gətirib Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə təqdim etmək istədim. Mənə bildirdilər ki, biz ancaq Qarabağ əlillərinin maaşın növbəsi var. Sən bizim nazirliyin tabiliyində olan Bakı Əhalinin Sosial Müdafiəsi İdarəsində növbəyə durmalısan. Ermənistandan zəlzələ zonasından gəlmiş qaçqınları bizim orada da əmlakımız zəlzələ nəticəsində tələf olub. Burada da kirayədə qaldığımız mənzildə əmlakımız yanıb. Köşkünlərə əmlakla təhsis edilməklə bərabər əmlakla təhsis edilmiş mənzillər verilir. Ermənistanda əmlakımız tələf olmuş olmasaydı belə Bakıda kirayədə qaldığımız mənzildə yanmış olmamış olsaydı belə dövlət himayəsində olan əmək əlliyən ümumiyyətlə heç nəyimiz yoxdur. Əslində bizə əmlak pulu 3 dəfə artıq məbləğdə ödənilməlidir. Ancaq biz bunun 3-də birini, amma ancaq yanmış əmlakın pulunu tələb edirik. Lənkəranlə uçmuş binanın sakinlərinə mənzillər verilməklə yanaşı, əmlakları sığorta olunmadığı halda hər ailəyə 12 min manat əmlak pulu verilmişdir.